ölkədə təbib deyilən bir başına değmiş bir qurum yaranıb, başına daş düşmüş bir qurum yaranıb. Bəs özə yekəkə bar-bar reklam edirlər ki, Kanalımıza müraciət edən Bərdə rayon sakini Qarabağ döyüşçüsü İmanlı Habil Seymuroğlu bildirir ki, o 44 günlük vətən müharibəsində döyüşərək torpaqları müdafiə etdiyini, atasının isə 1-ci Qarabağ müharibəsində iştirak edərək vətəni müdafiə etdiyini deyir. Döyüşçümüz deyir ki, atasının böyrəyi yararsız haldadır və tez bir zamanda onun böyrəyi dəyişilməlidir. Lakin xəstəxanada onlara bu əməliyyatın edilməsi üçün 2000 manat pul istədiklərini, ailənin isə buna heç bir imkanı olmadığını bildirir. Vətəni canı bahasına qoruyan 1-ci və 2-ci Qarabağ döyüşçülərinə qarşı bu laqeydlik yol verilməzdir. O yuxarı qurumlarda oturanlar öz isti, bahalı və dəbdəbəli kreslosunda oturanda o oğullarımız vətəni öz canı bahasına qoruyub axı. Budurmu onlara olan hörmət, qayğı? Axı necə vicdanınız susur? Necə rahat yata bilirsiniz bu olanlar qarşısında? Ümid edirik tezliklə adiyyatı qurumlar məsələ ilə bağlı bir tədbir görəcəklər və ailəyə öz yardım əliniz olacaq. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim istimaliyyəşdirmək istədiyimiz ailələrin problemini istimaliyyəşdirmiş olursunuz və təbii ki, adiyyatı dövlət orqanlarının diqqətinə gətirirsiniz. Bugün söhbət açacağımız ailə Bərdə rayonu Arabaçılar kəndində yaşayan oğlu və özü 1-ci və 2-ci Qarabağ müharibəsi dönəmində fəal iştirak edən müharibə veteranıdır. Xatırladım ki, İmanlı Habil Seymuroğlu sizin atanızdır, elə mi? 2-ci Qarabağ savaşında siz iştirak edəmişsiniz, atanız da 1-ci Qarabağ savaşında. Atan problemi nədir? Böyrək xəstəsidir. Böyrəyə çıxarılmalıdır. Çıxarılmalıdır. Və ona nə qədər əməliyyata pul istəyirlər? 2000 istəyirlər, imkanımız çatır. Yoxdur, imkanınız yoxdur. Yəni, bax, ölkədə icbari sığorta yaranıb, ölkədə təbib deyilən bir başına değmiş bir qurum yaranıb, başına daş düşmüş bir qurum yaranıb. Bəs özə yekəkə bar-bar reklam edirlər ki, aprelin birindən biz başladıq, biz neynədik, neynədik. Nəticədə ikinci, ki, həm də bu, mən biraz utanıram, zəhmət olmasa evin vəziyyəti necə? Ölkədə müharibə iştirakçısının yaşadığı bir duruma, bir vəziyyətə, bax, hər şey göz qabağındadır, hə? Yəni, yatdığı kravat belə hər şey deyir. Hansı dövrdə, hansı zəmanədir ki, nə bilim, belə bir şəraitdə yaşayan insanlar 2000 manat utanmazlar, şərəfsizcəsinə pul istəyirlər. Və biz, qardaşımız da, sizə dedilər, gedin aparında həkimlərə, onkologiya və yaxud Respublikanskiya, sizin də imkanınız yoxdur aparmağa. Sizə müraciət edəmişsiniz. Bizə müraciət edəmişsiniz. Bərdə xəstəxanasından bir getmişdinizmi, nə dedilər? Elə o da o diagnozu qoydu ki, böyrək çıxmalıdır. Çıxmalıdır, həbsənə bir var. Böyrək çıxmalıdır. Ondan sonra getiriz Mingəçevirə. Regional hospital dedi ki, böyrək çıxmalıdır. Bərdə də yoxdur həkim, böyrək çıxmə həkimi. Allah bilmədim, bizə ora göndərdim. Oradan da sizə bu vəziyyət edilər. Aydındır. Mən burdan deməli Səhiyyə Nazirliyinə, İcbari Sığorta Agentliyinə, təbibə, o axşama qədər özünü reklam edən Ramin Bayramlıya müraciət edirəm ki, kişi, ayıbdır. Siz yerinizdə olmayan kadrlarsınız, siz yerinizdə olmayan məmurlarsınız ki, Qarabağ müharibəsinin 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçısı bizdən kömək istəyir, bizə müraciət edir ki, bizi siz çəkin və Ramin Bayramlının vicdanı oyana. Bu nə şəraitdir, bu nə vəziyyətdir? Adam canınla nəlləşir, hərəkət eləmir ata. Bir mənalı hərəkət eləmir. Yəni, böyrək birbaşa çirklənir, daş içindədir, kreatin qalxır. Hə? Kərəmələ rəmələ gəlir və ona görə də onkologiya yazdılar həm də. İşləyən var, atan işləyir, ümumiyyətcə. Bir yerdən yararımız yox. Bəs siz işləyirsiniz? Ailəlisən? İki uşağın var. Atana bir yaşayırsan? Bu evdə, bu şəraitdə. Bəli, fəhələ işləyib, ailəm uşağımın anadır. Hər işləyirsən. Bəs nə fəaliyyətsiz işləyirsən? Mən bir işlət boşaltmağa belə. Aha, telefon nömrəvi deyə? 051-699-9139. Bəs ata nömrəsi neçədir? 050-636-8920. Aha. Mən inanıram ki, dövlət orqanları, aidiyyatı şəxslər
Təbib, icbari sığorta getdi, Səhiyyə Naziri bu rəzaləti aradan qaldırar. Qarabağ müharibəsi iştirakçısına, əksər birinci istəsən, ikinci Qarabağ müharibəsi iştirakçısına qarşı olan bu laqeyd elə günü, bugün, günü, sabah aradan qaldırırlar. Biz nə istəyirik ki, valla, kör deyil, bir iki göstəyir, biri əyri olsa da, biri hesab olsa düz olsun. Biz də istəyirik ki, vətənimiz uğrunda canım fəda etmiş oğlan aciz şəkildə kravatda uzanıqlı qalmamalıdır. Ramin Bayramlı, Səhiyyə Naziri Qutay Şirəliyev və digər şəxslərin yaxınları bu vəziyyətdə qala və bu cür erməni üstə gedən, bax, bu cür belə bir oğul atarın qabanı, imkansız olduğu bir atarısını həkim aparaq bilmədiyi qədər aciz qalmanı məncə nə Ramin Bayramlı, nə də digər şəxslərin vicdanı götürməz. İnanam ki, tezliklə problem həll olunacaqdır və təşəkkür edirəm. Hər birinizdə videomuzu bəyənib, rəy yazıb paylaşmağınızı, bu aliyyə dəstək olmağınızı xahiş edirəm.